Məsələn, mən şairin roman yazmağını, povest yazmağını qəbul eləmirəm. Moskvaya iki nəfər yazısı göndərmək istəyirik. Deyir, ikincisi kimdir? Yani. Sənə bir nəfər tapmışam, saz düzəldir. Gid ondan verir sazıca, hörmət eləyir. Bu gətdi mənə 150 manat pul vermək istədi. Bu tutumun biləyini belə çevirdim. Və hər dəfə mən fikirləşirdim ki, məsələn, bu çərkini niyə bizim son illər kartlarımıza salmırlar? 7-8 nəfər şəhid oldu ölkədə. Naxçıvan mühitində tanınan 5-10 ən böyük tanınmış ziyalı şair biri də Məmməd Tahir idi. Xoş gördük əziz izləyicilər. Bugün Sənət və Həyat verilişinin qonağı keşməkeşli həyat yaşayan bir insandır. İstedadlı şairdir, jurnalistdir və inanıram ki, onun söhbətləri sizin üçün çox maraqlı olacaq. Çünki şəxsən mənim üçün çox maraqlı oldu, onunla tanışdıq. Verilişdən öncə təbii ki, biz söhbət elədik və indi də üzümü ona tutub yenidən, yəni artıq sizin üçün söhbətimizi davam elətdirmək istəyirəm. Onu da qeyd edeyim ki, yəni bizim qəhrəmanımız bugün tək olmayacaq verilişdə. Söhbət Məmməd Tahirdən gedir, şair Məmməd Tahirdən. Onun qonaqları var, onun ocağına yığışmışıq. Qonaqları isə yəqin ki, tanıyırsınız. Heydər Oğuz, şair və jurnalist və Aləm Kəngərli. Həm yazıcı, həm də birinci Qarabağ savaşının iştirakçısıdır, həm də şairdir. İnanıram ki, yəni öz yoldaşlarının, dostlarının əhatəsində daha səmimi, maraqlı daha gözəl, daha maraqlı bir söhbət alınacaq. Yəni Məmməd müəllimlə 40 ildən artıqdır ki, bu insanlar dostdular. Bir yerdə, yəni çox belə deyək də, ağır acı da olub həyatlarında, şirin günlər də olub və bütün bunlara təbii ki, çalışacağıq. Bugünkü verilişimizdə yer ayıraq. Xoş gördük. Əslində biz sizin ocağınıza gəlmişik. Xoş gəlmisiniz. Çox sağ olun. Və elə istərdim ki, elə sizin həyat tarixçənizdən başlayaq. Bəlkə onun həyat tarixçəsini biz var. Çox maraqlı olardı, çünki, buyurun. Çünki indi o bir çox şey, sözləri deməyəcək. İndi istər-istəməz təvəzzükarlıqdan gələrə. Mən Məmməd Tahiri 12 hətta bəlkə yaşlarımdan, 12-13 yaşlarımdan belə tanıyıram. Yəni, Məmməd Tahirlə mənim aramda dostluğum tarixi 40 ilə yaxındır. Yəni 82-də zətdə biz belə tanış olmuşdur. İndi məlum olur ki, Məmməd Tahir də indi danışanda, məlum olur ki, Məmməd Tahir də o vaxt Saatlıdan gəlmiş Naxçıvana. Baxmayaraq ki, Məmməd Tahir özü Naxçıvanlıdır. Təyinatla müəllim işləməyə gelmiş. Orada ədəbiyyat müəllimi. Naxçıvan Dövlət Universitetində oxuyub və təyinatla gedib Saatlıya. Saatlı mənim həm də ana yurdumdur. Məmməd, onu məsələ mən sonradan başa düşdüm ki, Məmməd Tahirə mənim niyə belə... Qanım qaynayır. İki tərəflə həm yerlisin. Həm yerli. Məmməd Tahir haqqında indi qalan o tarixini sonra danışarıq. Məmməd Tahir mən yarazılığını istəyirəm, bir kəlmə söz danışam. Bilirsiniz ki, bu şeir elə bir sənətdir ki, orada həm məna var, həm məzmun var, həm də onu gözəlləşdirən obrazlıq var. Təbii. Hər şair. Bu iki həm məzmunu, həm obrazlığı birləşdirə bilmir. Yəni, görürsən ki, bəziləri məzmunun içərisində, daha doğrusu, bədii təsir vasitələrinin içərisində məzmunu elə günə sarı ki, heç bir şey başa düşürsün. Bəzən görürsən ki, heç bir obrazlıq yoxdur, elə şablon ifadələr, nə bilim, boş-boş. Belə nətə deyərlər, parçıq, ritorika, şablon sözlər, yəni belə pafosa, daha gözəl deyiniz, pafos. Məmməd Tahirin yaradıcılığında bu iki məsələ, bu iki belə deyək, özəllik birləşmiş sintez şəklində ortaya çıxmış vəziyyətlərdir. Yəni onun şeirin gözəlliyi ondadır. İndi Məmməd Tahirdə məsələ, deyək, məhəbbət mövzularında da yazanda, ictimai-siyasi mövzularda da yazanda, mən ona da deyim ki, ictimai-siyasi mövzularda yazanda çox obrazlıqdan istifadə eləyəmişsən, çünki məzmun itir. Amma Məmməd Tahir onu elə gözəl istifadə edir ki, məsələn, onun əsərlərində, hətta ictimai-siyasi şeirlərində belə o obrazlıq özünü göstərir, o obrazlıq yüksək səviyyədə istifadə olunur. Məmməd Tahir bu keyfiyyəti ilə Azərbaycanın ən layiqli şairlərindən biridir. Təəssüf ki, indi bunu çox adam tanımır. Yəni, niyə tanımır? Bizim millətin bədbəxtçiliyi ondadır ki, biz insana
O bir şair vardı, deyirci sağlığında qiymətli. Cabir Novruz. Cabir Novruz. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. İndi baxmayaraq ki, Cabir Novruz o baxamı tanıyırdı, o hətta ona şikayətlənirdi. Ya, özü üçün demirdi onu. İndi həm də özü üçün deyirdi. Şairlər həmişə özü üçün birinci deyil. O bir gün, bu Türkiyənin bir şairi var. Mən biraz soğuk danışıram. Qoşdu, qoşdu. Türkiyənin bir şairi var. Nəzir Fazil Qısakürək. Buna deyirlər ki, Moskviyə iki nəfər yazısı göndərmək istəyirik. Deyib, ikincisi kimdir? Yəni, birincisi kimdir? Bir o, şairlər həmişə... Özünü sevməsən, heç kəs səni sevməz. Şairlərdə ego güclü olur ki, olmalıdır. Çünki şair bütün hallarda öz hissini ifadə edir. Öz hissinə, özünə yad olan sözü, hissi o ifadə edilməz. İfadə edilsə də yaxşı ifadə edilməz. Məmməd Tahir öz qiymətini almayan sənətkardır. İndi vaxt gələcək. İnşallah Məmməd Tahirə o qiyməti verəcəklər. İnşallah. Çünki bizim bir toplumun xəsiyyətidir. İnsana öləndən sonra bizdə ölülər daha qiymətli olur. Təəssüf təkcə bizdə yox, hər yerdə. İndi bizdə, bəli, yox. Bizdə daha xüsusilə daha önəmli olur. Məmməd Tahir bu Azərbaycan ədəbiyyatına iz salacaq, iz qoyacaq insanlardan biridir. Mən elə bilirəm ki, Azərbaycan ədəbiyyatında yaşayacaq bir şəxsiyyət olacaq. O ki, qaldı qanarar məsələsinə, mən 13 yaşım var idi, belə cızmaqara eləyirdim. Məmməd Tahir də bir gün məni çıxartdı televiziyaya. 13 yaşım idi bari, 14 yaşım var, uşaq idi. Mən də götdüm şehir dedim, 2 dənə şehir dedim. Ondan sonra üstündən bir 15 gün keçdi, mənə poçtdan xəbər gəldi ki, gəl posta. Mən də bilmirəm posta niyə gedim, nə eləyim. Nəsə, getdim ki, 13 manat mənə qanarar yazdım, mən malı başlı qanarar yazmışdım 2 dənə şehirə. Heç mən sonra zamanatdan soruşdum, indi məlum olur ki, heç onları o boyda yazmamışdı mənə. İnsin şeylərinizi bəyənib, istedadınızı hiss edin. Məmməd, mən belə başa düşdüm ki, siz televiziyada işləmişsiniz. O necə olub yəni, televiziyaya necə gedib çıxmışsınız? Mən 1977-ci ildə Naxçıvan Dövlət Universitetini qutardım, Dil Ədəbiyyat Fakültəsini qutardım. Təyinatına getdim, Saatlı rayonundan müəllim işlədim. 5 il müəllim işlədim, sonra 82-ci ildə qayıtdım Naxçıvana. 82-ci ildən Naxçıvana qayıdandan sonra orada ədəbi aləm var idi. Ədəbi bir mühit var idi o vaxt. Naxçıvan yazıçılar, Azərbaycan yazıçılar birinin Naxçıvan filialı var idi. Sonra şöbə oldu. O şöbənin ətrafında bizim kimi gənclər yığışırdı. Ayda bir dəfə tədbir keçirirdilər. Sonra belə bu yazı pozu qabiliyyətimi gördülər. Bu, orada bu vaxt məni irəli çəkdilər, etimad göstərdilər, jurnalist kimi. Qazetdə getdim, Şərq Qafqaz qazetində işlədim. Sonra oradan 89-cu ildə, deməli, Azərbaycanda bu milli hərəkət yarananda, milli hərəkətlə bərabər bir çox qazetlər yarandı. Azadlıq qazeti birinci yarandı, sonra Azərbaycan qazeti yarandı. O vaxt Dağlıq Qarabağa Xalq Yardımı Komitəsi vardı. Komitənin sədri Azərbaycan Xalq Yazısı Bayram Bayramovdu. Onlar o yoluna bir qəzet bıraxdılar, Azərbaycan qəzeti bıraxdılar. Qarabağa Xalq Yardımı Komitəsinin bir nəzir orqanı kimi. Sabir Sabxanlıda bizim xalq şəhərimiz oranın baş redaktoruydu. Sonra qəzet belə qərar alır ki, Naxçıvan üzrə də bir xüsusi müxbir ştatı yaratsınlar. Və mənə də onda qazetdə işləyirdim, Şərq Qafqaz qazetində işləyirdim və məni beləliklə o qazetdə göndərdilər, mən o qazetdə birlik işlədim. Sonra o qazet elə oldu ki, mənim səbəblərdən öz fəaliyyətini davam elətdirilmədi və mən də Naxçıvan televiziyasına bir jurnalist kimi dəvət olundum və 91-ci ilin mart ayından, 91-ci mart ayından, ta 99-cu ilin mart ayına, may ayına qədər. Xeyli işləmiş. Belə işlədim. Ondan əvvəl axı işləyirdiniz deyəsən. Ondan qabaq mən verilişlər hazırlayırdım. Qazetdə işləyirdim, verilişlər hazırlayırdım. Kənar müxbir kimi. Verilişlər hazırlayırdım. Televizyon üçlükləri, radio üçlükləri hazırlayırdım. Sənayədən, tikindən, adamlardan, əmək qabaqçılarından verilişlər hazırlayırdım. Və mənə də qanarar yazırdılar. O vaxt əmək haqqı çox aşağı idi qazetdə. Yəni müəllimlikdən tamamilə uzaqlaşdım. Müəllimlikdən uzaqlaşdım. Sonra 99 ildə Bakıya köçəndən sonra mən elə ki, Bakıya köçdüm. Yenidən müəllimliyə qayıtdım.
Yani o vaxt elə bir dövrdür ki, artıq jurnalist əmək haqqısını dolanmaq olmurdu. Dolanmaq olmurdu. 2-3 ayda hürriyyətdə işlədim. Orada da o kriminal səhifəni mən hazırlayırdım. Hətta orada mən bir şey acayip bir qisasçı adlı bir povest mən yazdım. Çox da maraqlı oxunurdu. Kriminal povestidir. Povesti yarımçı qaldı. İndi mənə dəfələrini dedilər sən kriminal yaz. Yəni dedektivə meyil. Dedektiv, dedektivə meyil deyilim. Yox, yazırdım. Alınırdı. Alınırdı. Sonra nə qədər dedim ki, mən istəmirəm. Mən sadəcə şərait eləyirdi ki, mən onu yazırdım ki, qəzet maraqlı olsun. Həm də dolanmasın. Mən sadəcə olaraq mən düşünürəm ki, şair hər şey şeirini deməlidir. Əgər doğrudan da şairsənsə sən ancaq şeir yazmalısın. Məsələn, mən şairin roman yazmağını, povest yazmağını qəbul eləmirəm. Yəni, elə ola bilər ki, nəzmlə deyə bilmədiyin sözü nəsrlə deyirsən. Mümkün deyil ki, deməyəsən. Yəni, əgər sən doğrudan da şairsənsə, sən şeirdə hər şey yaza bilərsən. İfadə edə bilərsən. Yəni siz bayaq biz sizlə söhbət eləyəndə dediniz ki, hətta bir müddət işsiz qaldım və bir həftə hətta aclıq elədim. Bəli. Amma bunun da bir xeyri olmadı. Yəni bu da Sovet dövründə olmuşdu. Bəli. Qısaca da olsa istərdim. O vaxt deməli mən Naxçıvana qayıdandan sonra o vaxt yanğına mühafizə cəmiyyətində bir təlimatçı işlədim bir ilcə. 84-cü ildə 1984-cü ildə Naxçıvan yazıçılarının Araz adlı almanağı çap olundu Yasin Əşkiyatında. O almanağda da mənim şiirim çap olunmuşdu. Amma işim çox aşağı idi, əmək haqqı dolandırmırdı bizi. Ailəliydi zaten. Dolanma olmurdu. Mən bu ərəfədə deməli Naxçıvan şairlərinin təxminən bu boyda bir kitab çıxmışdı. 2-3 nəfərin hekayəsi qalanları şiirləridir. Mən bu kitabı götürdüm, yetim abqoma, Vilayət Partiya Komitəsində şikayətə, qəbula. O vaxt Vilayət Partiya Komitəsinin rəhbəri Nurəddin Mustafayev idi. Nurəddin mənə bizi qəbul elədi, şikayətləri qəbul elədi. Növbə mənə çatanda soruşdu ki, bəs siz nə yaxşı gəlibsiniz, sizin dərdiniz nədir? Mən də dedim ki, bəs bu kitabın məlumatlarından biri mənəm, amma mən dolana bilmirəm, mənə iş verin. O da kömək eləməsində də alınmadı, o da alınmadı. Mən məcbur qaldım, deməli, oradan qayıdandan sonra bir məktub yazdım abqoma. Ki, bəs mən bu gündən aclıq elan eləyirəm. Çünki mən nə bir ziyalı kimi, nə də bir vətəndaş kimi dolana bilmirəm. Cavanam, qollarım güclüdür. Gedib kubik də ata bilərəm, kubik də qaldıra bilərəm, palçıq da verə bilərəm, divar da ölə bilərəm. Amma zəhmətin müqabilində mən dolana bilim. Bunu qəbulləmirdilər. Və mən də 7 gün aclıq elanadım. Sonra mənə şəhər partiya komitəsindən çağırdılar və mənə təhdid elədilər ki, sən aclığı dayandır. Və məni doğrudan təhdid etdilər. Mən hətta deyək ki, lazım olan sözləri də dedilər ki, dayandır, dayandırmışsan, özün bilərsən. Yəni, məcbur dayandırdı. Bəli, məcbur özüm. Gəldim 3 gündə, yəni aclıq davam elədim. 3 gündə sonra gördüm, heç kəs məndən maraqlanmır. Yəni, çox bərbat bir ölkə idi Siciliya. Elə o bərbat ölkədə dağıldı, getdi, dağılmalı idi. Yəni, o mənada, bəli, Azərbaycanda, bəlkə də Siciliyada ilk aclığı mən eləmişəm. Və həmin o ərəfələrdə, SSR-in dağılmaq ərəfələrində Azərbaycanda etiraz aksiyaları başladı. Yəqin ki, siz də iştirak eləmişsiniz həmin aksiyalarda. Sonra Dağlıq Qarabağ problemi, yəni elə paralel oldu da, yəni bunların hamısı. Dağlıq Qarabağ problemi yarandı, ondan sonra SSR dağıldı, müharibə başladı. Və biz 30 il çox böyük əziyyətlər çəkdik, yəni ürəyimiz qan ağladı. Çünki torpaqlarımız düşmən işğalı altındaydı. Və çoxumuzun, şəxsən mənim gözləmədiyim, heç yatıb yuxuda da görə bilmədiyim bir olay baş verdi. 44 günün ərzində biz torpaqlarımızın böyük bir hissəsini azad elədik. Demək olar ki, bütövlükdə azad elədik. İndi müəyyən, yəni həlli qarşıda olan məsələlər var. İnşallah onlar da tam həll olunar. Təbii ki, mən status quo məsələsini nəzərdə tuturam. Bax, bütün bu hadisələri, bütün bu olayları siz necə yaşadınız? Əvvəla onu deyim ki, bu hadisələri daha yaxından yaşamaq üçün gələ bir dünənə də bir köhlü nəzərə yetirək. Yəni, bu torpaqlara biz necə olmuşdu, vermişdik? Dövlət zəif idi, qovma göstərilmədik, torpaqlara verdik. 30 il o ağrı mənim içində yaşadı. Siz təsəvvürləyin ki, mənim Qarabağla bağlı onlarla şeirim var. Məsələn, kəndlərlə, işğal altındakı kəndlərimiz, yurt yerlərimiz, onlarla bağlı şeirlərim var. Ağır acılarımı yaşamışam. Böyük bir poemam var mənim, 1500 misralıq
deməli, Məhkum adlı poemam var. Yəni bu da əsərin qəhrəmanı gedir müharibəyə, alimdir, gedir müharibəyə, müharibədə əsir düşür, gedir Ermənistana. O da yenə qayıdır gəlir Azərbaycana, böyük poemadır. O da ermənilərin vəhşilini görür, ermənilər bizə qarşı hansı vəhşi işlər edirlər. Bu çox böyük həyat hadisələrlə bağlı bir poemadır. Oğulları mən yaşamışam, oğulları yaşamışam. Hər əzab, hətta məsələn mən gecələr deyək ki, xəyal görürdüm, deyirdim ki, mən elə bir mən özüm bir şey icad edirəm. Mən bu torpaqları mən gedim özüm olam. Bir silah icad edirəm. Yəni belə bir ağırlıq. İcad olundu o silah. İcad olundu bəli. Mən təsəvvür edirəm ki, bu bir xəyal idi mənim yadımda. Amma mən onu yaşayırdım. Bəli, 44 gündə bu müharibəni biz çox uğurla başladıq. Düzdür, cavanlarımızın, vətən oğullarının, vətən qızlarının canı, qanı bahasını oldu, amma başqa cürdə olmur. Yəni deyir, torpaq uğrunda ölən varsa vətəndir və qan çilənməsəydi o torpaqlara, biz o torpaqları ala bilməyəcəkdik, çox təəssüf ki. Təkcə Qarabağla bağlı deyildi bu ağrımız, elə Naxçıvanla da bağlı idi. Çünki ümumiyyətlə Naxçıvanın özünün coğrafi mövqeyi çox belə mürəkkəbdir də, belə deyək. Deməli, o vaxt Çərki hələ işğal olunmamışdı Ruslar tərəfindən. 89-cu ilin haradasa noyabrın axırı idi. Mən getdim Çərkiyə, onda bir marşrut işləyirdi, avtobus işləyirdi. Qadınlar çıxmışdı kətdən, kişilər yaşayırdı. Mən getdim avtobusuna, bilet aldım, oturduq avtobusda gedirdik. Deməli, getdik, şlaqbaum dayandı, bizimkilər yoxladılar, sonra keçdi o tərəfə, 4 dənə erməni çıxdı avtobusa. Avtobus yoxlayır, 4-də şeylə, avtomatla. Mən də belə sərbəstdim. Aparatım zadım yoxdur. Amma məsələn, mənim pasportumu alsa, pasport tələb eləsə, pasportuma baxsa ki, mən çəkişəndən döyüləm, məni yendirəcəklər uşaqya. Orada da yendirdilər, aparıb ermənilər nə eləcəklər, məlum deyil. Amma mən buna baxmayaraq, mən getdim. Çox bir həyəcanla, hətta bir anda bir qadın doxmuşdu, qucağında bir uşaq vardı. Qadın rəngi ağpa ağardı qorxudan ki, qadındır. Erməni yendirsə kim nə dura bilər, söyləyə bilər ki, aldı avtomatı, sonra pisər. Biz getdik orada, 2 gün mən çəkidə qaldım. Orada ermənilərin vəhşiliyini gördüm. Yolun qırağından gedirdi avtobus yolu, marşrut yolu. Ermənilər gəlirdi, oradan keçəndə avtomatı kəndi tərəf səpsi gedirdilər. Yəni çölə çıxmaq çox çətin idi. Cəmaat saat 4-də kimi, 5-də kimi yatmırdı orada. Rus soldatları vardı. Ruslar da indi necə sülh məramlar adına gəlirlər, qorunmurlar. Onda da belə idi. 2 gündən sonra gəldim, təxminən bir məndən sonra da bir 20 gün sonra Ruslar onu aldılar, verdi ermənilərə. Və hər dəfə mən şaşırdım ki, məsələn, bu Çərkini niyə bizim son illər xəritələrimizə salmırlar? Hətta xəritəmizi onu silmişdilər. İndi şükür bugün 44 gün müharibədən sonra Çərkidə qayıtdı, o sırplarımızda qayıtdı. İnanın ki, bax, o müharibə dövründə bir dəqiqə, düşünmədən keçmək olmurdu. Hətta gecə, məsələn, birdən elə oldu ki, məsələn, dururdum, deyək ki, həyəcanla bilmirdim nə edəyəm. Yəni, o müharibə dövründə, mən demirəm, hamıdan çox həyəcan keçirirdim. Hər bir Azərbaycan vətəndaşı o sürürdü. Mən də yəni o hissləri yaşamışam, ağırını yaşamışam. Və indi qələbə sevinci, bax, bu 44 günlük müharibə, yəni ki, sizin yaradıcılığınızda da öz əksini tapıb və tapacaq. Yox, mən, deməli, mənim Naxçıvanda yaşayan bacımın bir oğlu getmişdi. Deməli, xidmətdən artıq şəhid oldu. Mən ona bir şeir yazdım. Niyamətdin İskəndər. Oxuyorum. Onu bir oxuyorum. 8 nəfər şəhid oldu mülkətdə. İskəndər Niyamətdin Quluoğlunun əziz xatirəsindən. Payızda durnalar uçur cənuba, isti ölkələrdə qışlamaq üçün. Sən niyə payızda getdin əcaba, ya təzə bir ömrə başlamaq üçün? Ürəklər üzüldü, gözlər ağladı, yazda dur nə olub, dönməzsən deyə. Adına bir dəst çək bağladı, dönsən yolu azıb enməzsən deyə. Bir ana yaralı durnaya döndü, çırpıb qanadını enib gələsən. Ata tabut üstə şam kimi söndü, bəlkə inadından dönüb gələsən. Bayrağa büküldün ağ əvəzinə, durna lələyini mələklər yığar, daha yağış yağmaz ayağcınə, şəhid məzarına çəklər yağar. Payız durnaların lələklərində isti ölkələrə canuba gedir,
Gözleri yaşarır meleklerin de, arxanca el gedir, bir oba gedir. Her payız yağışlar yuyar yolları, her bahar yeni iz çığır salarsan, her payız canıba uçan quş kimi, yaz ağzı geriyə qanat salarsan, qayıdıp gələrsən her yaz gələndə, dönersen durnalar döndüyü kimi, mavi sular üstə indiyi kimi, yığışıp gedersen payız gələndə, her yaz durnalar tək dönersen deyə, gedirsən arxanca bir oba gedir, arxanca gedənlər boylanır göyə, payızda durnalar canıba gedir. Güzel şehirdi, Allah rahmet eylesin. Valla bütün şehitlerimize rahmet eylesin. Amin. Yani biz, ben sizi təqdim elədim təbii ki ve tanıyanlar da təbii ki var. Ama siz özünüzü necə tanıdardınız? Yani size göre Məmməd Tahir kimdi? Mənə göre Məmməd Tahir, düzün deyim ki, mən özüm haqqında bir danışımda biraz mit danışmak istemiyorum, çetini çekirəm. Çünkü öz-özün biraz tərifliyində adam biraz... Yok, tərifləmək demedim. Ama karakterize edeyim. Yani Məmməd... Mənfi tərəfləri sizinle danışırdı. Yani o vaxt, ne deyim, ailem məlumuna biz 40'lı dostuyuq. O vaxt ailem məlum, hələ o vaxt cavan vaxtlarımızda, mənə bir şair kimin, deməli, Naxçıvan şəhərində İstədi Tərbiyyə Mərkəzi vardı. Ailem məlum orada işləyir. Demek, paralel getirip ki, Məmməd Məmmədən yaş fərqimiz azdır, bir yaş fərqimiz var ama Məmməd Məmmədən eyni üstü oxumamıza baxmayaraq, yani həm də qonşu kənddən idi, yani tez sizə rastlaşırdıq, münasibətimiz yaxşı idi. O vaxt Məmməd Məmməd Naxçıvana gələndə, mən Naxçıvan Pioner Məktəblər Sarayında dərnək rəhbəri işləyirdim. Aydın ki, biz də o adamları cəlb edirdik, şagirdlərlə görüşək ki, maraqlı olsun. Biz əslində düzü gözləmirdik. Yəni, mən bilirdim də, Məmməd mənim şairdir, sevilir. Tabi bu dərəcə sevildiyini bilmirdim. Biz elan vurduq bir həftə əvvəl ki, bəs belə görüş olacaqdı. Orada o vaxt Lenkomnata deyirdilər də, Lenin otağı. Yerzad hazırlamışdıq ki, Məmməd mənimlə görüş, elanca vurduq. Sonra elə oldu ki, görüş başlayanda biz gördük ki, bu Lenkom, bu 50-60 nəfərlik yerdir. Orada bizə rəqsal var idi, çox böyük bir yerdə. Tabi məcbur olduq, bütün o məktəbləri girdik ora ki, cəmaat tutsunlar. Çox gözəl bir veriliş alındı. Qaldı ki, bayaq Heydər bəy də o mövzuya toxundu ki, nəsə Məmməd bəy tanınmayıb eləmiyibdir. Bunun tanımamasının kökündə Məmməd bəyin günahı yoxdur. Bugünləri, ne deməli, bugünləri o adamlar tanınır ki, kimsə onu dəstəkləyir, götürək yazılar və kimsə ortalıq... Tanınmayıb deyən yetərincə. Hə, yox, söhbət ondan getmir abi. Bizdə bu gün elə şairlər var ki, təkcə Azərbaycanda yox, xaricdə də tanınmalıdır. Yəni bunlar tərcümə olunmalıdır, dövlət dəstəyi olmalıdır bunlara. Bunlar həyata keçirilmir də. İndi deyirlər ki, yazılar birinin 2000-dən üzü var. O 2000-dən üzvdən biz elə özümüz də maraqlansaq, bir 20-sini tanıyarıq. Olsun 50, yerdə qalanın bir 1900-ünü tanımayacaq da. Ona görə də, bunda kökündə nə durur? Yəni, tərəzi yoxdur da. Bu inaxı tərəzi lazımdır. Kimsə kriteriyalar nədir, qiymət verinlər kimdir, bunun reytingi kim müəyyən edir, bu şeylər yoxdur. Təbii. Amma baxmayaraq ki, Bakı mühitində, o vaxt, yəni həqiqəti söyləyir, Naxçıvan mühitində tanınan 5-10 ən böyük tanınmış ziyalı şair, biri də Məmməd Tahir idi. O, bu böyük bir göstəricidir. Nəyə görə? O vaxt Məmməd müəllim 60 yaş yox idi, o vaxt cavan bir oğlan idi, hamı tanırdı, qəbul edirdi. İndi o vaxt kim idi ki, bu yaşda bunu gəlsən, Pioner Məktəb Sarayında respublika səviyyəli bundan tədbir keçir. Yəni o öz zəhməti ilə, öz şairliyi ilə bunu qazanmışdı. Təbii. Həmişə çox xoşbəxtdir. İndi mən Heydər bəylə də dostam elə, onunla da çox yaxındır, Məmmədlə də. Tali elə gətirib ki, evlərimiz də bir-birinə yaxındır. Tez-tez görüşürük, bölüşürük. Bu da elə bir ailə kimi də. Allahın bir lütfüdür bizə qarşı. Bundan da çox şadıq ki, heç olmasa bölüşməyə bugünkü gün, həyatımızla bağlı, ədəbiyyatımızla bu məsələləri müzakirə eləməyə bizim şansımız var. Sən 3 Naxçıvanlı, 3-ü də Bakıya gəlib çıxıb və eyni ərazidə yaşayır. Demək olar, eyni vaxtında gəlmişik. Nə gözəl. Mən ardasa, Məmmədən gəlib, bir il fərq edib, ardasa aramızda eyni vaxtda keçmişik. Məmməd Tahir haqqında gözəl bir söz dediniz, Aləm bəy, yəni zəhmətkeş. O deyir ki, öz zəhmətindən, hərindən. Ümumiyyətlə, Məmməd Tahir, yəni, bilməyəm, Məmməd Tahir 90 kilodur, 20 kilodur. Nə boydadırsa, o boyda zəhmətdir. Yəni, Məmməd Tahir zəhmət mücəssiməsidir. Sözün həqiqəti, bu evlərin hamısı, bu evi özü dikib, öz zəhmət, özü də məllimlik buluyla.
Yani Naxçıvandan bura gəlib bir adamla rüşvət almayıb. Yəni bu çox almaq imkanı da olmur. Yəni o axı istəsəydi deyək ki belə o vəsəd olsaydı ala bilməzdi. Hə, ala bilməzdi. Əqidə məsələsi olmur. Ruh məsələsi. Yəni bilirsən nətərdə o bəzi adamlar o yolu tutmayıb da belə deyir. Da o xarakterli adam olmayıb. İndin özündə məsəl 65 yaşı vardı Məmməd Tahirin. Məmməd Tahir indi də bu həyatda işləyir. Nə bilim məsələ bu evi bəzən görürsən əyər əsgiyini düzəldir. Bu usta çağırmaz Məmməd evinə. Hər şeyi Məmmədin özü eləyir. Yəni çox da o həyatı vardı. Həyatda gül çiçək əkib, ağac əkib onu belləyir, nə bilim ona su verir. Məmməd Tahir sözün həqiqi mənasında zəhmət mücəssimədir. Mən bu adamı görəndə Bu adamı gördüm. Bu Naxçıvandan Bakıya gələndən sonra bunun işi, gücü tərtökür. Yəni evi harasa çıxmama, çörə sahib olmama. Bəli, ev özünə gün alama. Top oynayırdı, futbol oynayırdı. Top oynadığım yerdə qafıdan belimə 3 bəndi şeir gəldi. Mən topu bıraxdım, başladım o şeiri bədahədən deməyə. Ondan sonra mən başladım yazmağa. Neçə yaşınız vardı Məmməd? 6-cı sinifdə oxuyurdum. 12. 12 yaşınız var. Yəni ondan sonra mən başladım şeir yazmağa. Şeir yazsam da belə şeiri sevmirdim. Məsələn, mən bu gün də deyək ki, Nəsiri daha çox sevirəm. Deyib bu söhbəti bizlə deyir ki, mən istəyərdim. Nəsiri yazmağa. Amma mən şeir yazıram. Şeiri o vaxt yazıram ki, məsələn, mən onu yazmaya bilmirəm. Məmmədi, mən deyirəm ki, 40 ildir tanıyıram, yəni 40 ilə yaxındır tanıyıram. İndi Ailəm bəy də elə bərabər, yəni elə o qədər olaq tanıyırıq. Mən məsələn, Məmmədi əslində, məsələn, o vaxt çox fikirləşim, Məmmədin bir şeirlərində bu musiqi var, bir harmoniya var, bu harmoniyanı hardan alır? Mən Məmmədin o harmoniyasını bu son zamanlar kəşf eləmişəm. Bu adam öz-özünə saz salıb, yəni saz, çox gözəl sazda çalır. Nə gözəl. Belə baxsan elə bilərsən ki, bir 40 ilin... O da bir maraqlı bir şeydir. Amma bu müəllim görmədən çalır. Yəni belə... Çoxu yaxşıdır da. O, necə o saz, haradan sazlar çalır? Deməl, mən Naxçıvan Televiziyasında ədəbi şöbədə işləyirdim. Televiziyada üniversitədə çox az əməkdaş qalırdılar. Məcburdular ki, indi kimi də, yəni kimləsə nəsə 5 manat hörmət eləsinlər. Dolanışı olsun. Sevindik müəllim vardı, Allah rəhmət eləsin, radioda. Radionun baş redaktoru idi. Birinci gəldi ki, mənə Məmməd Tahir, sənə bir nəfər tapmışam, saz düzəldir. Ged ona veriş hazır, o sənə mənə qədər hörmət eləyir. Dedim, yox, gedərəm, hazırlayaram, amma mən istəmirəm. Dedəsən, nəsə, dedə özün bilərsən. Maşın zadı yazdıq, zayıfqa yazdıq, getdik qrupa ilə beləcə. Bunların həyatına getdim ki, yəni, bir dənə padvaldır, bir evdə qalır. Vaxt o kişi bir 50 yaş olardı. Bundan nə alasın? Yox, ümumiyyətlə almırdım. Hətta almaq istəsən bundan nə alasın, adam padvalda yaşayır. Nəsə getdik, bundan çəkdik elədik, çox maraqlı veriş alındı. Tutağacından əvvəlcə rəndəliyirdi, belə bölürdü. Stanok dəzgətini çıxardırdı, nazik. Sonra onu suda istadırdı, qoyurdu, dəmirə pükürdü, neyirdi. O prosesi biz çəkdik, çox çatın prosesi çəkdik. Bu gətdi mənə 150 manat pul vermək istədi. Bax, bayaq üzr istəyirəm deyirdiniz ki, imkan olmayıb rüşvət almaq. Görürsünüz, rüşvət almaq istəyən adam imkan tapır. Əlbəttə, yəni, mən onun... Düşməsə də özü tapır. Deməli, dedim ki, bir dəqiqə dayan, dedin. Bu tutumun biləyini belə çevirdim. Çevirdim, bunun əlini çi. İnan ki, barmağı soxsan girər, part-partdır. Part-partdır. Hə, part-partdır. Dedim ki, mən səndən belə təmanı da olmaram. Olsam da səndən olmaram. Sən mənə bir dənə sazı düzəld. Mən də heç çala bilmirəm, heç bir müsuq ələtini çalmıram. Amma sevirəm də, sazı sevirəm. İndinin özündə də saz salında mən sürək hissim belə də onu dayanacağım, yəni yiyə bilmərəm. Dedim, sən mənə bir saz düzəld, mən gəlib pulu verib saz alacağım. Amma mənə bir qəşət saz düzəld. Dedi, yaxşı. Üstünə təxminən bir il keçdi. Bu günlər bununla sütlaşdıq şəhərdə, Naxçıvan şəhərində. Dedi ki, deməli, sənin sazın hazırdır, indi Qarazurda da düzəldirəm. Əlavə. Gəlib bir dənə də veriş hazırla, sazı da apar. Yenə getdim, qrupanı yazdıq, getdik, bunları çəkdik. Tar da düzəldirdi. Deməli, tar, saz, qaraz düzəldirdi. Çəkdik, gətirdim də bu gətdi, sazı mənə mələfədə belə mühdi verdi mənə. Gətdim elə.
Ve hemen sözdü. Hemen sözdü. Pul almadı tabii ki. Pul almadı, yok. Ne kadar dedim, almadı. Ya, o sözü verdi bana. Allah hayır diyorsun. Sonra o söz bir defa ne olsa sındı. Sındı, çok pis sındı. Benim indi de Naxçıvan Müzik Məktəbində işləyir. İxtiyar müəllim, İxtiyar Seyidov. Naxçıvan Saz Məktəbi də açıbdı. O da vaxt, cavan vaxt idi. Mən sazı verdim ona, o tezdenen bir dost sazı tezdenen yıktı. İndi sizdə dost sazı? İndi məndə adı. Ümumiyyətlə, sizin sözünüzün rəngi, sözünüzün musiqisi necədir? Yani, necə təsəvvür edirsiniz onu? Necə dinləyirsiniz? Necə görürsünüz? Necə eşidirsiniz? Deməli, mən o vaxt deyək ki, sazı götürürəm ki, mən onu sözdə ifadə edə bilmirəm. Yəni sözün, söz o qədər, deyək ki, sözlə sözün gücü çatmır. Gücü çatmır, bəli. Sözün gücü çatmır. Hansı ki sən onun içində yaşayırsan, adam qıvrılır, yanır içində, alovlanır, tüstü çıxır, kül olur hətta. Amma onu deyə bilmirsən. Yəni sözün qüdrəti çatmır ona, o hisslərə. O hisslərə sözlə ifadə edə bilmirsən. Onda saza keçirsin. Onda hə, onda elə bir təsəvvürlən ki, məsələn mən onda saz çalmazsam mən havalanıram. Yəni xüsusi havalar çalırsınız? Yox, elə hamın çaldı. Hə, saz havaları var da Azərbaycan saz havaları. Yəni özünüzün heç belə özünüzə gələn bir musiqi belə deyək. Olub məndə, o çox olubdu o məndə. Məsələn, yeni bir şey yaranıbdı. Çalmışam, amma sonra onu tapa bilməmişəm. Üç keyfiyyət də tutur Məmməd Tahirin beyni. Həm rəssam ki, rəssam kimi tutur, həm musiqisi kimi tutur, həm də şair kimi tutur. Mən çox danışdım. Çox gözəl. Yəni, siz dediniz ki, sözün gücü çatmayanda fikir ifadə eləmək, saza keçirsiniz. Bəs rəsmə nə vaxt keçirsiniz? Rəsm yəni nə vaxt çəkirsiniz? Mən deyir rəsmi çəkmirəm. Mən 9-cu sinifə qədər o vaxt həm şeir yazırdım, həm rəsmi çəkirdim. Mən şeir yazdığımda mən fikirləşdim ki, gedəcəm rəssamlığa. Rəssam olacağam. Mən yəni əqidə bu idi. Gedirdim məsələn təbiət qoynuna dağ çəkirdim, dərə çəkirdim. Bəli. Amma sonra bizim bir müəllimimiz vardı, Allah rəhmət eləsin. Rus dili müəllimi idi. O mənə deməli həvəsindən saldı, dedi ki, səndə kölgə verə bilmirsən şəkilə. Mən də nə bilim, kəndi uşağıyam, olmamışam. Sonradan öyrəndim ki, bildim ki, kölgə nəymiş, çox asan bir şeymiş. Mən həvəsindən saldı və sonra 9 sinifdən sonra mən elə qaldım şeirin üstündə. Məmməd bəy, bir xahiş edirik, bir gözəl dediniz. Yəni, indi beynimizə hansı düşübsə, ondan bir çalasınız. Çox məmnun olun. Sizə uğurlar diləyirik yaradıcılığınızda da, pedaqoji fəaliyyətinizdə də. Doğrudan çox xoş oldu sizinlə tanış olmaq. Sizin ocağınıza gəldik, səmimi söhbətlərinizi eşitdik. İnanıram ki, izləyicilərimiz üçün də maraqlı oldu və sonunda da sizin gözəl ifanızla istərdik verilişi tamamlayaq. Zövqümüz oxşayacağınıza da heç bir şübhəmiz təbii ki, yoxdur. Çox sağ olun.